1918-ci ilin mart-iyul aylarında Erməni quldur dəstələri Azərbaycanın demək olar ki bütün ərazilərində dinç əhaliyə qarşı soyqırım törətmişlər. 5 ay ərzində 50 mindən çox soydaşımız Erməni faşizminin qurbanı olmuşdur. Bakıda Quba qəzasında Şamaxıda, Qusarda, İrəvanda, Naxçıvanda, Zəngəzurda, Qarabağda, Lənkəranda, demək olar ki, bütün Azərbaycan torpaqlarında bizə qarşı soyqırım törədilmişdir. Quba soyqırımı, abidə, memorial kompleksinin yaradılması tarixi məna daşıyır. İlk dəfə olaraq Azərbaycanda belə memorial kompleks yaradılır. Və bu yaddaş daima bizim qəlbimizdə yaşayacaqdır. Thank you.
Thank you.